İşsizlikdən sığorta ödənişi, işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanunda nəzərdə tutulmuş hallarda sığorta olanların itirilmiş əmək haqlarının kompensasiya edilməsinə yönəldilmiş təminat formasıdır. Sığorta ödənişini almaq hüququna, əmək münasibətlərinə aşağıdakı əsaslarla xitam verilmiş və məşğulluq haqqında Azərbaycan Respublikası qanununun 5-ci maddəsinə uyğun olaraq işsiz kimi qeydiyyata alınmış sığorta olanlar malikdirlər. Dövlət orqanı və ya hüquqi şəxs ləğv edildikdə, İşçilərin və ya dövlət qulluqçularının sayı və ştatları ixtisar edildikdə, əmək müqaviləsinin müddəti qurtardıqda, müəssisənin mülkiyyətçisi dəyişdikdə, əvvəllər müvafiq işdə çalışan işçinin işinə bərpa edilməsi barədə məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi olduqda, əvvəllər həmin müəssisədə çalışan işçi müddətli həqiqi hərbi xidmətdən ehtiyata buraxıldıqdan sonra öz iş yerinə qayıtmaq hüququndan istifadə etdikdə, sığorta ödənişi almaq hüququ yaranmış şəxs ilkin mərhələdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyinin yerli qurumları və ya DOST mərkəzlərində işsiz kimi qeydiyyata alınmalıdır. Bundan sonra şəxs sığorta ödənişi almaq üçün müraciət edir. Dövlət Məşğulluq Agentliyinin yerli qurumları şəxsin müraciətinə 10 gün ərzində baxaraq sığorta ödənişinin təyin edilməsi və ya təyin olunmasından imtina edilməsi barədə qərar çıxarır və bu barədə müraciət etmiş şəxsə məlumat verirlər. Sığorta ödənişi sığorta olunanların işsiz kimi qeydiyyata alındığı aydan sonrakı ayın ilk gündən hesablanır. Əmək Məcəlləsinin 68-ci maddəsinin 2-ci hissəsinin B bəndi, 73-cü maddəsinin 1-ci və ya 2-ci hissəsində əsasən işdən azad olunduğu hallarda sığorta hadisəsinin baş verdiyi tarixdən əvvəlki ardıcıl gələn 36 təqvim ayı ərzində müddətli əmək müqaviləsi üzrə ən azı 24 ay sığorta stajına malik olan əmək qabiliyyətli şəxslərə sığorta ödənişi 3 ay müddətində minimum sığorta ödənişi məbləğində təyin olunur. Əmək Məcəlləsinin 68-ci maddəsinin 2-ci hissəsinin C bəndinə, 70-ci maddəsinin A və B bəndlərinə, 74-cü maddəsinin 1-ci hissəsinin B və Ə bəndlərinə və dövlət qulluğu haqqında qanunun müvafiq olaraq 33.1.2 və 33.1.3 maddələrinə əsasən işdən azad olunduğu hallarda sığorta hadisəsinin baş verdiyi tarixdən əvvəlki 24 təqvim ayı ərzində 12 təqvim ayından çox sığorta stajına malik olan əmək qabiliyyətli şəxslərə 6 ay müddətində əsas sığorta ödənişi sığorta stajından asılı olmayaraq şəxslərin itirilmiş orta aylıq əmək haqqının 50% məbləğində hesablanır. İlk dəfə təyin olunan sığorta ödənişi işsizlik müddətinin davamlılığına uyğun olaraq aşağıdakı faiz dərəcələrinə mütənasib şəkildə, lakin minimum sığorta ödənişi məbləğindən az olmayaraq ödənilir. İlk 2 təqvim ayı üçün 100%, 3-4-cü təqvim ayları üçün 80%, 5-6-cı təqvim ayları üçün 70%. Əmək Məcəlləsinin 68-ci maddəsinin 2-ci hissəsinin C bəndinə, 70-ci maddəsinin A və B bəndlərinə, 74-cü maddəsinin 1-ci hissəsinin B və Ə bəndlərinə və dövlət qulluğu haqqında qanunun müvafiq olaraq 33.1.2 və 33.1.3 maddələrinə işdən azad olunduğu hallarda sığorta hadisəsinin baş verdiyi tarixdən əvvəlki 24 təqvim ayı ərzində 12 təqvim ayından az, lakin ən azı 1 il sığorta stajına malik olan əmək qabiliyyətli şəxslərə sığorta ödənişi 6 ay müddətində minimum sığorta ödənişi məbləğində təyin olunur. Sığorta ödənişinin məbləği müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunan əvvəlki ildə ölkə üzrə orta aylıq əmək haqqı məbləğindən çox və minimum sığorta ödənişi məbləğindən az ola bilməz. Qeyd edək ki, 2024-cü il üçün 345 manatdan az və 933 manat 80 qəpik məbləğindən çox ola bilməz.